Azərbaycanın qeyri-hökumət təşkilatları fəalları COP29 yaşıl zonasında Avropada miqrantlara qarşı təzyiqlərə dözülməz münasibətə etiraz olaraq aksiya keçiriblər. Avrasiya Miqrasiya Təşəbbüsləri platformasının təşkilatçılığı ilə baş tutan səssiz aksiyada müxtəlif şüarlar nümayiş etdirilib, səssiz aksiya bir neçə dəqiqə davam edib. Biz görürük ki, miqrantların nə qədər hüquqları pozulur, miqrantların ailələrinin hüquqları pozulur, miqrantların uşaqları təhsildən kənarda qalır, miqrantlar təhsil ocaqlarında onlara təzyiq olunur, miqrantların görürük ki, nə qədər miqrantlar haqsızlıq olunaraq həbs olunurlar və onlar hüquq-mühafizə vəkillərdən məhrum olurlar, onlar vəkillərə əl çatanlıqları olmur, tapa bilmirlər. Onlar saxlanış yerləri çox bərbad olur. Bugün miqrant məsələsi dünya üzrə qlobal bir məsələdir və iqlim dəyişiklikləri zamanı qarşılaşdıqları problemlər hansı ki, su qıtlığıdır, hansı ki, öz ərazilərini tərk etmə problemləridir, burada yaşayış ərazilərini tərk etmələrdir, zəlzələlərdir, təbii su böhranlarıdır. Bunların hər biri miqrantlar üçün böyük problem halına çevrilmişdir.